Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavadxan qəsəbəsində, yəni avtozavodda 2 sotdan bir balaca çox, deməli torpaq sayəsində bir zal, 2 otağı, eyni zamanda evin sənədi, yəni evin sənədi çıxarışdır, asan xidmətli alqı satıya gedən sənəddir, evin öz sənədi 66,1 kvadrat metrdir. Bax, belə bir həyət evinin qiyməti 68 min manatdır qiymətində. Mən bildiyimə görə bir balaca razılaşma olmalıdır. Hal-hazırda navesin alt hissəsini, eyni zamanda darvazadan giriş hissəsini sizə göstərirəm. Deməli, bax, burada ola bilsin videoda bir balaca çox görsənsin, ancaq konkretin deməli, bu darvazadan divara qədər olan ölçü 19 metrdir. Eyni 3 metrdən bir balaca çoxdur. Dediyim kimi, bir zal, 2 otaqdır. Qiyməti 68 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Orientrol üçün buranın bu söz deyə bilərəm ki, yəni, bax, belə deyim, bir balaca xahiş edirəm, səbir olun. Deməli, avtozavod yolunda yerləşən Sputapordan, bax, gəlmək mümkündür. Eyni zamanda Alov Hotelin yanından gəlmək mümkündür. Yəni, orientrol üçün bunu dedim. Bundan başqa 28 nümrəli marşrut çox yaxınlıqdan keçir. Bax, bura mətbəğidir. Ancaq yadımdan çıxdı, mətbəx mebeli bir də qalacaq, yoxsa yox, bunu soruşmadım. Mətbəx həqiqətən böyükdür. Deməli, bu mətbəğin ölçüsü 4-5-ədir. Bax, bu cürdür. Gördüyünüz kimi polu taxtadır. Bax, yenidən mən sizə mətbəğini göstərim. Həqiqətən mətbəx 4-5-ədir ölçüsü. İndi sizə hamamını göstərim. Bax, bu zonanı göstərəm, sistemi gördüyünüz kimi, deməli, 2 minut qadır. Bir tonluq su bakı var. Bax, bu ərazidə, yəni, kanalizasiyadır. Bax, bunu dedim sizə. Burası hamamıdır, bu cürdür. Bax, belə bir həyət evinin qiyməti 68 min manatdır. Mən bildiyimə görə qiymətində mütləq razılaşma olmalıdır. Gördüyünüz kimi, 2 qat kubiklə hörülüb. Bax, buram, deməli, zalıdır. Zalın uzunluğu 10, eni 4 metrdir. Ola bilsin videoda böyük görürsənsin, ancaq mən sizə ölçülərini deyirəm. İndi sizə otaqlardan birinə keçirəm. Bax, bu otağın ölçüsü 4-5-ədir. Belə bir həyət evinin qiymətin 68 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenə təkrar edirəm. Sənədi çıxarışdır. Texpasportu var, küçənin adı var, nümrəsi var. 66,1 kvadrat metr göstərilib, yəni sənədi eyni zamanda ipotekaya yararlıdır. İndi isə bax, otaqlardan birini göstərdim. İndi isə, deməli, otaqların necə yerləşməyini sizə göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 68 min manatdır qiymətində. Mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.